Değerli şehit anaları, ailesi, aileleri, ataları, karşımızda baş eğren ben de her bir Azerbaycan vatandaşı için. Bayaktan anamızın yanındayım, ananın hızkırağı deyam, ağlamağı deyam. O kadar büyük bir dertdi ki, o kadar büyük bir yaradı ki, ne danışaq, ne deyək ki, ananın ürəyinə su səmir, onu sakitləşdirək. Heç ne deyə bilmərik, təbii ki, o sakitləşdirə bilmərik. Biz vətəndaş olaraq, bizim bir dənə büyünkü bir borcumuz var, o da şəhid analarına mənəvi dəstəkdir. Mənəvi dəstəkdir. O qardaşımız, şəhidimiz, siz qardaşlar, analarınız oğulsuz qalmasın deyə, öz anasından keçdi. Buradakı qardaşlar, sizlər, qardaşsız qalmayasın deyənə, öz canından keçdi. Balaca övladlarımız atasız qalmasın deyənə, öz canından keçdi. Bax, bu şəhid qardaşlarımız. Ona görə, heç bir varlıqla, heç bir